Heydər Əliyev amili həmişə bizim dövlətlərarası münasibətlərdə önəmli rol oynayıb və oynayacaqdır. Ona görə ki, o Moskvada yaşadığı və işlədiyi müddət ərzində Kremldə bu binada işlədiyi müddətində Sovet dövlətinin inkişaf etdirilməsinə böyük rəhbərlik edirdi. Onun nəzdində olan sahələrdən biri nəqliyyat sahəsi idi. Və biz BAM iştirakçılarına, bu tikinti layihəsində iştirak edən bütün insanlara, Rusiyanın nəqliyyat sahəsinə aid olan insanlara Heydər Əliyev üçün adını belə ehtiramla yada salmalarına görə Anqure qəsəbəsində dəmir yolu vağzalı Heydər Əliyevin adını daşıyır. Buna görə sizə minnətdarıq. O uzun bir yol qət etmişdi o vaxtlar dəmir yolu ilə vertolyotla Bratskdan Vladivostoka qədər, Naxodkaya qədər və 10 gün ərzində BAM iştirakçıları birlikdə həm pis günləri, həm yaxşı günləri bölüşmüşdü və o qaydanda mənim yaxşı yadımdadır ki, onu, bu tikinti layihəsi miqyası çox böyük təsir başlamışdı ki, Sovet İttifaqı nəyə qadirdi və eyni zamanda BAM iştirakçılarının qətli şəkildə hətta daimi buzlaq dövründə yolsuzluq şəraitində meşə sahələrində öz həyatları risk altına atmaqla hər gün bir böyük iş görmüş olurdular.